Qeyri adi şiirləri ilə gündəmdən düşməyən müğənni bəstəkar Elza Siçandan yeni xəbər var. O, yeni şiirini ictimaiyyətlə paylaşıb. Son şiirləri haqqında modern azad danışan sənətçi bildirib ki, Baba Pünhanın Yazıq İnsan adlı şiirini səsləndirib və tənqidlərə rastlaşıb. Ötən günlərdə Var Yox layihəsində Baba Pünhanın Yazıq İnsan şiirini səsləndirdim və bəziləri elə bildi ki, şiiri mən yazmışam. Şiir haqqında hər zaman olduğu kimi bəziləri yenə tirkablı sözlərini əsirgəməyib. Şiir Baba Pünhana məxsus idi və nə deyiblərsə özlərinə qayıdır. Bu şiirə mən musiqi bəstələmişəm. Elza Siçahan bildirib ki, Instagram hesabında paylaşdığı son şiirlərindən birinə görə də çox təhqir olunub.